Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Diplomatik Akademiyasının tələbəsi 2002-ci il təvəllüdlü Sərxan Asifoğlu Həsanov yaşadığı mənzildə dəm qazından zəhərlənərək vəfat edib. Qafqaz İnfo'nun əldə etdiyi məlumata görə Sərxanın qardaşı 2001-ci il təvəllüdlü Əli Həsənov da onunla birgə mənzildə dəm qazından boğularaq ölüb. Hazırda iki qardaşın öldüyü hadisə ilə bağlı Nərmanov rayon prokurorluğu tərəfindən araşdırma aparırlar. Qafqaz İnfo Azərbaycan Universitetləri səhifəsinə istinadən xəbər verir ki, 2020-ci ildə qəbul imtihanlarında 696 bal toplayaraq 3-cü qrup üzrə ölkə birincisi olan Azərbaycan Diplomatik Akademiyasının Universitetinin Hüquq Fakültəsinin 4-cü kurs tələbəsi Prezident təqaüdçüsü Sərxan Həsənov bu gecə dəm qazından dünyasını dəyişib. Bildirilib ki, Sərxan ABŞ-da təcrübə keçən tələbələrdən olub. O, xarici məhkəmələrin metodikasını öyrənirdi. Hadisə ilə bağlı araşdırma aparılır.